Danış da, Səməd. Yat, Əhməd. Bura gələn gündən hər gecə sənə nağıl danışıram. Bir gecədə nağılsız yatdı. Yuxum gəlmir axı. Danış da, Səməd. Qutar, Əhməd. Qoy yatın. Naz eləmə, Səməd. Onsuz da danışasın. Başla görək. Elə bizi də nağılı örgəşdirmiş. Danış, danış, Səməd. Biri vardı, biri yoxdu. Yerin üstündə, göyün altında bir vilayət vardı. Bu vilayətin ağılsız bir padşahı vardı. Bu padşahın gözünün ağı qarası bircə oğlu vardı. Səfehlikdə özündən də betərdi. Sən Zəki, yenə tıxırsan? Səmədin ağla başlayan kimi sən də çənəni işə salırsan. Birisi, istəyirsən? 10 gündən sonra gedirəm. Atam söz verib. Novruz bayramına gəlib aparacaq məni evə. Sənin də anan ölüb? Yox, ayrı da mənə gedib. Atam da onun acığına tez-tez arvad alıb boşayır. Nənəm öləndən sonra məni gətirib qoydu bura. Novruz bayramına can fərli arvad tapaldı. Deyir, bu dəfə gərək halal südənmiş olsun. Cəmaatı fikir götürmüşdü. Bir ağılsız padşahın əlinə müsibətlər çəkmişik. İndi də başqa bir ağılsız keçib oturacaq taxta. Hər gecə belədir. O tayda ulduzun kamançası dilə gəlir. Bu tayda Səmədin nağılı yarım çıx qalır. Yıxıl yatan. Ah, ulduz mənim üçün çalır. Ay, yazıq.